Yılmar müəllimlə ailə həyatını 1977-ci ildə qurmuşuq. Çox şükür olsun, 45 illik həyatımızda sözümüz də olsa, bir-birimizin boğazımızdan keçib, bir-birimizə güzəşlə getmişik. Ən çox da güzəşlə gedən mən olmuşam, yəqin Yılmar inciməz mənim sözümlə. Qadın güzəşlə getməlidir. Güzəşlə getdin, həyat var. Evladını böyüdürsən. Ən çox məsələn, badımcan dolmasından yoxdur. Heç karda məsələn, doğa pişirir, heç bir evdə o bunu doğasının dadını vermir. Heç onların sözü bir-birinin boğazından keçmir. Gərək, elə hamısı istəyir ki, hegemonlu olsun. Gərək, güzəşdə gedəsən, güzəşdə olmasa yaşayış yoxdur. Yevçən oğlan olubdu, dostları çox olubdu. Yəni, bu yay gələndə istər-istəməz o qədər qonaqları olur ki, tam bu gec gəldi, tez gəldi. Bir dəfə üzünə qarşı elə indiyə kimi deməmişəm ki, bu sən hardaydın, niyə gec gəldin? Bilirəm ki, işi vardı ki, gec gəldi. Bizim bir ailə qurmağımızda əsas səbəbkar valideynlər olub. Yılmara valideynlər məsləhət görüblər, bacısı məsləhət görüb, mən məsləhət görüblər. Biz də tanış olmuşuq. Əvvəla onu deyim ki, mənim qaynatam mənə dərs deyibdi. İnternet oxumuşam. Mənə elə bir 8-ci sinifə kimi dərs deyibdi. Həm də sinif rəhbərim olubdu. Elə görünüb bünür elə oradan. Bəlkə də qəlbinə, ürəyinə yatmışam. Bu şəkil. Bu şəkli. Axtardı. Bilirsən, bu şəkil hansıdır. Səndən 5 yaş böyüyəmi, yəmişə səndən gələk sözümdən bu. Ümumiyyət orada Şuşada biz qonşu olmuşuq. Şuşa ilə girdi ki, hamı bir-birin 5 parmağı kimi tanıyır. Mehribancılıq hər yerdə özünü göstərsə yaxşıdır. Qohumda da, ailədə də. Əsas ailədən başlayır hər şey. Ailədən başlayır, onu uşaq görür, uşaq da bir-biri ilə mehriban olur. Qohum əqraba bir-biri ilə mehriban olur. Bir dəfə çətinliyə düşdük. Valla, məhlə böyüyüdü də. İndi gedib kimə deyəsən ki, çətinliyə düşmüşəm. Bütün məhləni götürdüm, toxum səptim. Nə bilim, bibarı, kələmi, ondan sonra pomidor, belə toxumu səptib. Bütün konveyri suyla işləyirdik, aparıb bazarda verirdim alverçiyə. Alverçi satırdı, pulum verirdi. Hər gün 100 dəstədən artıq biz oradan iştil yığırdıq. Bax, ondan ailəmiz belə çox yaxşı, rahat yaşayırdı. Balısı mənə qonaq apardı evə. O vaxtda Yılmar Şuşada işləmirdi, Bakıda idi, qonaq gəlmişdi. Məhlə, bir məhlə olsaq da, elə mən Yılmarı görməmişdim, Yılmar da məni görməmişdi. Onu görüb gəldim, onlara qonaq getdim, orada gördüyü, elədiyi, amma hələ ağlıma gəlmirdi ki, nə məqsəddir. Sonra aydın oldu ki, ürəklərində mənə belə ailə qurduq. Şuşada üç evladımız dünyaya gəlirdi. Böyük qızım Kəmalə, ikinci qızım Cəmalə, oğlum Tural. Anam da elə böyüklərimiz də çox yaxşı, nətə demək, bizə yol göstəriblər. Onlardan nümunə götürmüşük, ailə quranda da. O niyə çox ömürlü ailə oluruq. Mənim qaynatam da rəhmətli, bəlkə də bir 50 il bir yerdə yaşadılar, bəlkə də çox. 50-dən də artıq bir ailə olurlar. Ailədə söz də olar, söhbət də olar, evin azlı olar, çox da olar. Bu adətin adı da. Amma gərək onların hamısını yola verəsən, söz götürəsən. Cavan vaxtlardan biraz söz götürə bilmir. Amma özümüz yaşadı olanda, özümüzə qaynana, nənə olanda görürsən ki, hə, səhər gedib axşam gəlirdi. Mən qəbul edəmişəm, şeyh eləyidi. Səhər gedirdi. Sonra biraz elə qoy belə deyəcəm də, yevçən oğlan olubdu, dostları çox olubdu. Yəni, bu yay gələndə istər-istəməz o qədər qonaqları olur ki, tam bu gec gəldi, tez gəldi. Bir dəfə üzünə qarşı elə indiyə kimi deməmişəm ki, bu
sən haradaydın, niyə geç gəldin? Bilirəm ki, işi vardı ki, geç gəldin. Ən çox, məsələn, badımcan dolmasından yoxdur. Hə, heç qarda, məsələn, doğa pişirir, heç bir evdə o bunu doğasının dadını vermir. Birbirimizə güzəşlə getmişik. Ən çox da güzəşlə gedən mən olmuşam, deyə ki, Yelmar inciməz mənim sözümlə. Qadın güzəşlə getməlidir. Güzəşlə getdin, həyat var.